Ordumuz Laçınə, Şəya və Xankəndiyə hələlik niyə girmir? Defense Line saytının bununla bağlı maraqlı şərhi var. Azərbaycan ordusu Laçından 10 kilometr məsafədədir. Dövişlər dağlarda gedir və istənilən texnikanın hərəkəti yalnız avtomobil yolları üzrə mümkündür. Ermənistan işğal dövründə cəmi 3 yol çəkib: cənub, şimal və mərkəzi istiqamətdə. Hərbi nöqteyi nəzərdə mərkəzi yol ən əhəmiyyətlidir, çünki bu yolla qoşunları cənuba yaxud şimala atmaq mümkün olur. Cənub və şimal yollarında çatışmazlıqlar var. Məsələn, cənubdan şimala keçmək çətindir, yaxud əksinə. Azərbaycan uğurlu hücumla cənub istiqamətində rəqibi sındırdı. Şimal yolu cəbhə xəttinə çox yaxındı və həmişə ən zəyif hesab olunurdu. Beləliklə Laçın dəhlizi adlanan mərkəzi yol işğalçı qoşunların lojistikası üçün ən etibarlı və əsasdır. Xüsusilə də bu ərazi Xankəndini ən qısa yoldur. Bu yol artıq Azərbaycanın nəzarəti altındadır. Gözlənilən idi ki, Azərbaycan sürətlə hərəkət edərək yolu bağlayacaq və işğalçı qoşunların əlaqəsini tamamilə kəsəcək. Amma bunu etmirlər. Hərçənd biləcəkləri məlumdur. Ermənlərin özləri deyir ki, Azərbaycan qoşunları Şuşa və Xankəndinin 6-7 kilometrlik məsafəsindədir. Lakin orada dayandılar və dron işğalçı qoşunlara qarşı hava əməliyyatlarını sürətləndirdi. Görünür, Azərbaycan ordusu bilərəkdən Laçın dəhlizinə çıxmır. Dəhlizi atəş altında saxlayır. Buna paralel olaraq Xankəndi və Şuşaya doğru irəliləyir. Amma düşməni mühasirəyə salmaq imkanı olduğu halda niyə bunu etmirlər? Bakıda artıq şübhə yoxdur ki, ərazilər işğalçılardan təmizlənəcək, lakin bu prosesin maksimum effektivli olmasına çalışırlar və bu Azərbaycan ordusunun hərəkət tempinə təsir edə bilər. Deyək ki, bir neçə gün sonra Azərbaycan ərazi bütövlüyünü bərpa edəcək və sonra nə olacaq? Şübhəsiz ki, Ermənistan Azərbaycan ərazisinə atəş açmağa davam edəcək. Azərbaycan üçün bütün hallarda Ermənistan ərazisini vurmaq risklidir. Mümkündür ki, Azərbaycan Laçın dəhlizini qəsdən bağlamır. Bu, uzunmüddətli strategiyaya əsaslanan gedişdir. Yolun açıq olması Ermənlərin Qarabağ-a əlavə qoşun göndərməsinə şərait yaradır. Ermənistan bunu edir və dronlar onlar təmizləyirlər. Məqsəd Paşinyanın əlinə silah verə biləcəyi Erməni əskərlərin hamısını eləcə də müharibədən sonra Ermənistan ərazisindən Azərbaycan üçün təhlükə yaradacaq bütün hərbi texnikanı məhv etməkdir. Azərbaycan hərbi üstünlüyü o qədər yüksəkdir ki, tələsmədən Ermənistanın bütün ehtiyatını döyüş meydanına çəkə və məhv edə bilər. Ermənistan ordusunun əhəmiyyətli canlı qüvvəsi və hərbi texnikası məhv edildi. Artıq bu ölkənin daxilində çaxnaşmalar yaşanır. Əskərlər döyüşdən qaçaq, zabitlərlə fərarlar arasında atışmalar baş verir. Bu ssenari ilə düşünəndə Azərbaycan ordusunun Laçını, Şuşanı və Xankəndini hələ götürməməsinin səbəbi aydınlaşır. Ermənistanın bütün ehtiyatını məhv etmək və müharibədən sonra yarada biləcəyi təhlükəni indidən aradan qaldırmaqdır.